Salam, hər vaxtınız xeyirli, uğurlu olsun Səs televiziyasının daimi izləyiciləri. Bugün bayram çəkilişi ilə bağlı qarşınızdayıq. Qiymətlərlə bağlı gəlmişik Keşlə bazarına. Keşlə bazarında iri və xırda buynuzlu heyvanların satışı mövcuddur. Qoyunları hardan gətirirsiniz? Qoyunları Beyləqan Füzulidən gətiririk. Ağcabədi, Beyləqan, Füzuli, Bərdə bu zonadan gətiririk. Alıcı ümumiyyətlə necə təyin edir qoyunun çəkisinin çox ya da az olmasını? Onların istəyindən asılıdır. Kim istəyir xırdasını istəyir, kim istəyir böyüyünü istəyir. O cibinə uyğun, belə deyək. Tamaşaçıları ən çox maraqlandıran suallardan biri də qiymətlərdir əlbəttə ki. Əlbəttə ki, qiymətlərdir. Bir də onun gözəlliyidir. Kim gəlirsə, istəyirsə deyir, buynuzlu olsun, biri istəyir, buynuzsuzdur, belə də. Qiymətlər necədir? Qiymətlər 150 manatdan 250 manat, 300 manata qədərdir. Məsələn, 150 manatlıq qoyun nəyə görə 150 manatdır? Yəni, çəkisinə görə? Çəkisi az olduğuna görə 150 manatı olur. Nə qədər, məsələn, çəkisi? Çəkisi 11 kilo. 11-12 kilo olur. Bax, bu qoyun qiyməti neçə olar, çəkisi nə qədərdir? Bunun çəkisi gələr 15-16 kilo. Bu olur 200-210 manat. Təşəkkür edirik, çox sağ olun. Bəli, Keşlədə qiymətlərlə bağlı sizi məlumatlandırmağa çalışacağım. Keçi dalaq digər hissəyə. Orada da qiymətləri soruşaq. Burada az öncə də qeyd etdiyim kimi iri və xırda buynuzlu heyvanlar satılır. Əlbəttə ki, iri buynuzlu heyvanların qiyməti xırda buynuzlu heyvanlara nəzərən daha çoxdur, daha bahalıdır. Onu da yəqin ki, bir neçə insanlar birləşərək ala bilir. Yaxınlaşaq digər hissəyə. Orada da qiymətlərlə bağlı sizi məlumatlandıracağım. Qiymətlər arası belə quzular 14 manat, beydəqən quzular. Hamısı da yerli quzulardır, qəşə, çöx quzular. Məsələn, qalaca qoyunun qiyməti neçə gələr? Onu son 14 kilodur da, 14 manatını kəsib qoy tərəziyə verər. Hazır şəkildə mi göndərilir vətəndaşa? Necə istəsə, ucurda çatdırmaq olur, mümkündür. Burada kəsim eyni zamanda var? Bəli, hal-hal kəsim məntiqəmiz var, burada kəsidir. Doğranır, qablaşdırılır, çatdırılır. Təşəkkür edirik, çox sağ olun. Bəli, Keşlə bazarına artıq alıcılar da gəlib. Elə mən sizə yaxınlaşmaq istəyirəm. Salam, hər vaxtınız xeyir olsun. Bayramınız mübarək olsun. Sağ ol, sizlə bayram, sizlə bayram. Çox sağ olun. Qiymətlər sizi qane edirmi burada? Da necə də olsa qane eləyəcək də. Az da versələr, baha da versələr qane eləyəcək. Qurbanlıqda qiymət danışmırlar. Bəli. O qarorların insafına. Hansını bəyənmişsiniz? Bir dənə onu, üç dənə bəyənmişik biz. Aha. De, gəlsin, göstər. Duman, gəl, göstər, ay Duman. Zəhmət olmasa gəlin, göstərin, görək. Qoyunları göstər, da qoy televizora da düşsün. Bəli. Bəyə onu göstərməmişdən, Duman. Yox, biri bu idi. Yox, biri bu idi. Dədə o da, o da. Böyür, daha son. Ümumiyyətlə, baxanda necə təyin edirsiniz çəkisini? Ya da nəyə üstünlük verirsiniz? Çəkisi balasıq da, qıraqdan baxanda bilir ki, çəkisi nədir, nə boydadır. Aha, belə ümumiyyətlə var mı hansı ki məlumat sizdə? Bəli, bəli, yox düşündüm. Bir də qaldırıb qoyanda bilirsən ki, nə qədər çəkisi var. Onda mənim gücüm yoxdur qaldırmağa. Gücünüz yoxdur? Yox da, o insaf ona qalır, satana. İndi o nə desə, 15 ildə ondan alırıq. İndi nə desə də yerində də, nə eləyəmiz? Nə qədər gəlir, nə qədər xərciniz çıxdı? 3 qoyuna 900 manat. 900 manat. Bəli, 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 bəli. Çox sağ olun. Bayramınız mübarək olsun. Ağzınız şirin olsun. Çox sağ olun. Dağında kəsməyə necə ki mən olum. İnşallah. Çox sağ olun. Aha, gələr qadan. Bax belə hörmətli tamaşaçılar, bugün sizləri Keşlə bazarından salamladıq. Bax bu cür qurbanlıq heyvanların qiymətləri ilə bağlı sizi məlumatlandırdıq. Biz izlədiyiniz üçün təşəkkür edirik. Bayramınız mübarək. Thank you.